Salam uşaqlar, bugün 2-ci sinif Azərbaycan dilindən səhifə 156-ya birlikdə baxacaq. Uşaqlar, mövzumuz olacaq torpağın nağılı. Deməli, mövzunu oxumuşuq, artıq mətnlə tanışıq. Hazırlıqlarımız haqqında qısa məlumat verək, keçək dərsimizə. Fərdi və qrup şəklində hazırlıqlarımız mövcuddur. Əlaqə nömrəmiz 055-567-5595. İnstagram hesabımız ibtidai altdan 2 xət, sinif altdan 2 xət, hazırlıq altdan 2 xət. İnstagram hesabımızda izləməyi unutmayın. Uşaqlar, birinci deməli çalışmamızda deyir ki, mətndən götürülmüş söz birləşmələrinin mənasını izah et. Sel kimi yağış. Deməli uşaqlar, burada deyir ki, sonra yağış öz gücünü sınamaq istədi. Gecə gündüz də yağdı, sel kimi tökdü. Yəni sel kimi yağış, yəni güclü yağış. İkinci olacaq təndir kimi qızmar günəş. Burada deyir ki, sübh tezdən təndir kimi qızdı, ocaq kimi alovlandı. Yəni, istiliyi yüksək dərəcədə olan günəş mənasını ifadə edir. Çalışma 1-dən bu qədər. Çalışma 2-də deyir ki, öyrənilə verilmiş söz birləşməsini hansı söz əvəz etmək olar. Sonuncu abzasa baxırıq, deyir, onların dəmir atları vardı, insanlar idi. Onların dəmir atları var idi. Dəmir atlar uşaqlar kötan və traktordur. Deməli, kötan qədim dövrdə daha çox istifadə olunurdu. İndi daha çox traktorlardan istifadə olunur. Kötanlar isə uşaqlar, deməli, dəmir alətin, şumlamaq üçün olan alətin, dəmirdən düzəlmiş alətin qarşısına ya iki at ya da iki öküz, deməli, quraşdırılırdı. Torpaqlar o şəkildə şumlanırdı. İndi daha çox traktorlardan istifadə olunur. İkinci tapşırıqda deyir, ləpələnsin sözünü hansı sözlə əvəz etmək olar? Ləpələnsin olan cümləni oxuyaq. O istəyirdi ki, hər tərəfdə zəmilər ləpələnsin, taxıllar bəhrə versin, insanları sevindirsin. Hər tərəfdə zəmilər bitsin, taxıllar bəhrə versin, insanları sevindirsin. Ləpələnsin sözünü bitsin, yetişsin sözü ilə əvəz etmək olar. Bitsin, yetişsin. Sözü ilə əvəz etmək olar. Dördüncü dedir, hekayənin əsas ideyası nədir? Uşaqlar, hekayənin əsas ideyası onu göstərir ki, deməli, insanlar torpağa qayğı ilə yanaşmalıdır. Yəni, nə qədər günəş də çıxsa, nə qədər yağış da olsa, qar da olsa, mövsüm dəyişsə də torpağa, deyir, bir məsəl var, deyir, bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Yəni, torpağa insan qayğı göstərməlidir, baxmalıdır, vaxtı-vaxtında şumlamalıdır, ağac əkibsə vaxtı-vaxtında dibin belləməlidir, vaxtı-vaxtında budama prosesini aparmalıdır, zərərverici həşəratlardan qorumaq üçün xüsusi dərmanlardan istifadə etməlidir bitkilər üçün, torpaq vaxtı-vaxtında deməli, xüsusi deməli, minerallarla qarışdırılmalıdır, torpağı daha əlverişli, daha bar gətirən hala çevirmək lazımdır. Mətnimizin əsas ideyası elə bu idi ki, insanlar insan olaraq torpaqdan əl çəkməsinlər, torpağı sevsinlər, ona qayğı göstərsinlər və qədrini bilsinlər. Allahın bizim üçün verdiyi təbiətin, torpağın qədrini bilməliyik. Biz insanlar hamımız. Təbiəti də qorumalıyıq, ətrafımızı da qorumalıyıq, bağlarımızı da qorumalıyıq. Uşaqlar, bugünkü dərsimizdən bu qədər, tapşırıqlarımızdan bu qədər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və videomuzu öz sinif yoldaşlarınızla, dostlarınızla paylaşmağı unutmayın. Növbəti dərslərimizdə görüşənə qədər. Hələlik uşaqlar!